76 sayılı dairə və oradan seçilmiş namizəd toxunulmaz seçilmiş namizəd, seçilmiş elan edilmiş namizəd toxunulmaz elan edilir. Və biz tələb edirik ki, Məzahir Pənahov və onun mavin katiblərindən biri düşsün, bizi burada dinləsin. Bizim bu tələbimiz yerinə yetirənə qədər biz burada dayanacağıq. Mərkəzi Seçki Komissiyasına sən nə deyirlər? Yeganə bildirilən bir şeydir ki, bizim şikayətimiz kənara atılıb, ona baxılmayacaq. Hansı əsasla baxılmayacaq? Bilmirəm, gəh deyirlər ki, siz qutuya atmışsınız, bizə verməmişsiniz, yalan deyirlər, məndə poçtun kvitansiyasını qol çəkiblər ki, qəbul ediblər. Bəs dünənləri Mərkəzi Seçki Komissiyasına gəlmək istədiyi zaman hansı zorla qarşılaşdınız? Polis kordonuyla rastlaşdım, sonra polis məni iradəmdən asılı olmayar, iradəmdən kənara avtobusa mindirdi, Ələt qəsəbəsinə, Qobustan qəsəbəsinə ekskursiya apardı. Baxmayaraq ki, mən artıq o pirdə olmuşdum, o pirdə görmüşdüm. Ehtiyacım yox idi o pirdə olmağa. Bilmirəm necə eləyirlər, amma o dairə ləğv olunmalıdır. Namizədlər də eşitsinlər, gəlib yanımızda dursunlar. Biz bu seçkiləri son fürsət bilməliyik bu ölkə üçün. Bu seçkiləri də Məzahir Pənahov dədəsinin malı kimi idarə eləyib sahiblənsə, biz sahib çıxmasaq, bu məmləkətdə artıq mübarizə aparmaq imkanı olmayacaq heç bir şey üçün. Biz burada duracaq sonra qədər. Gəlin bizə qoşulun. Tələb edirəm ki, gəlin bizə qoşulun. Başımıza ancaq ayıla bildik. O qədər çox pozuntu var, yazı qutarmaq olmaq. Hamısını yazı qutara bilməmiş. Video material çoxdur və gətirdik eləyik. Bəlkə sonra dünən vaxt edib gətirdik. Uslan bəy, bugün nəyə görəcəmsiniz? Orada xeyri yoxdur. Orada xeyri yoxdur. Dünən bizə etiraz. Bunlara etibar yox. Bizim qarşımıza aldılar, yəni bizim çəkən qabağına gələ bilmədik. Dostlarımız etiraz edir haqlı olaraq və bizim o etirazımız da qüvvədədir. Yalnız 4 dairə ləğv olunmamalıdır. Daha çox dairələr ləğv olunmalıdır. Daha dəqiq desək, 9 fevral növbədən kənar keçirilən parlament bir teatr idi və bu teatr ölkənin gələcəyinə vurulan bir balta idi və hər birimizin faciəsi idi. Ona görə biz tələb edirik ki, bu dairələrin hər birisi ləğv edilsin və yenidən parlament seçkilər keçirilsin. Və bizim tələbimiz yerinə yetirilənə qədər etiraz edəcəyik. Bugün dostlar mənə dedi ki, etiraz edirlər bəzi dairədən olan namizədlər, mən də gəldim dəstəyini bildirəm. Dünən hansı təzyiqlər oldu sizə, hara düşübdülər? Dünən təşkilatçılar, İlqar Məmmədov, Arif Hacılı və mən həbs elədilər. İlqar bəy Şamaxı, Arif Hacılı, mən bilən Baraq meydanı yaxınlığında buraxdılar. Mən isə Yevlax şəhərində buraxdılar, amma etirazımız davam edəcək. Yəni bu dairələrin ləğvi üçün ümumiyyətlə bütün ölkə üzrə bütün seçkilər ləğv edilməli, seçkilərin nəticələri ləğv edilməli və yeni seçkilər təyin olunmalıdır. Bu 1-2 dairə məsələsi deyil. 34 sayılı dairə, 76 sayılı dairə və s. və ilaxə deyil. Bütün dairələrin ləğvi üçün əsas var. Bu qədər pozuntu hansı ölkədə baş versəkdir, artıq yəni yeni seçkilər təyin olunmuşdur. Çoxdan bütün nəticələr də ləğv olunaraq. Müxtəlif xarakterli videolarda çıxır, görürük. Misal üçün, hal-hazırda mediada çox məşhurlaşmır. Səfərimizə 101 sayılı dairədən də video görüntü var, YouTube-a yerləşdirilibdir. Məntəqə sədri konkret olaraq dairə seçki komissiyası sədri ilə danışır və deyir ki, o, icazə verin, olan nəticəni yazın. Müşahidəçilər israr edirlər, görüntünü əldən edirlər ki, olan nəticə yazılsın. Dairə seçki komissiyasının nəticəsi deyir ki, o müşahidəçi ki, hansı namizəd üçün gəlibsə, ona dəlil seçəcək, biz də səs alırıq. Yəni, bu video görüntü konkret var. Belə olan, belə bir vəziyyətdədirsə də ölkə üzrə, tək söhbət 34 saildən yetmir. Bütün dairələrin ləğvi üçün bax, bu cür görüntülər və s. və ilaxır əsas yaradır. Bizim özümüzlə bağlı, bizim özümüzdə 16 məntəqənin ləğvi üçün kifayət edəcək sübutu vermişik. Və bugün saat 4-də də 1 saat sonra iclas var, görək nə olur. 215 ədəd akt var. Hələ bizə gətirib çıxmayanlar var, yəni onlarda qalıb, sümqayətdə olan müşahidəçilərimiz var. Haradasa bir 10-a yaxında akt hələ onlardadır, gəlib bizə çıxmıyor. Ələndə ələndə olan deyib gətirək bir ədəd. И обещал, что с каждый день 3 часа я буду здесь.
hər dicin daha şeyin etən son olsun. See you. Etiraf edir ki, biz sosial şəbəkələrdən görmüşdük pozuntuları, ona görə o dörd dairəni ləğv elədik. Məndə Ramiz müəllim var, Zəngəli Memsək özü. Ona bildirdim ki, sosial şəbəkədə bizdən çox pozuntu paylaşan olmuyor, bizdən çox sizə fakt təqdim edən olmuyor, məndən çox gəlib Mərkəz Seçki Komissiyasının çölündə və içərisində sizi sıxan olmuyor. Amma bugünə qədər hələ vaxt demirsiniz ki, nə vaxt baxılacaq, nə vaxt məni dəvət edəcəksiniz. İndi də gəlmişəm. Axşam saat 12-yə qədər də olsa mən burada gözləyəcəm, mənə vaxt desinlər, nə vaxt araşdırılacaq. Çünki sabah sonuncu şikayətimizin son günüdür. Söhbəti yoxdur. Sizə mən namizəd kimi dedim, istəyirsiniz, keçin içəri, gedin fikrinizi, şikayətinizi deyin. Gəlib burada məlumat versinlər ki... Xahiş edirəm, düşün aşağı, baba harada durmuşdunuz, orada artıqızı. Gəlin, deyək ki, bir var. Əli bir çək, jurnalistən toxunmazlığım var mənim. Mənə toxuna bilməzsiniz. Mənə toxuna bilməzsiniz siz. Mənə toxuna bilməzsiniz. Şüş aşağı da. Şüş aşağı da xaric edirəm. Oradan sabah gələndə gəlib soğudu, gəlmiyəcəyəm. Niyyət yoxdur bizim söhbət eləməyimizə. Mən icazə verməmsə, deməli icazə yoxdur. Keçin namizəddən, nə fikriniz varmı, soruşun, müsahibə götürün. Qardaşın aksiyonu yazıblar ki, bu icazə verilməsi olmazlar. Heç bir əsasnamə yoxdur. Mən onları yaxşı bilirəm, mən hüquq çıxasım, mənə artıq söhbət edir. Deyin bizdə bilir. Hüquqda yazdım ki, jurnalistlərin telefonlarını almaq olar. Formaya toxunmaq olar. Siz toxunursunuz bizə. Onda mən dediklərimə qulaq asın, keç aşağıda, get müsahibəyə gedin. Şikayətimi bildirmişəm orada. Sizi qəbul eləmək istəyir, yaxınlaşın. Gəlsinlər canlıqa müsahibəyə. Bunu qəbul edirəm. Qəbul yox. Niyə mən etiraz eləyəndə onlar çıxmalıdırlar etirazçının qarşısına, dinləməlidirlər. Etirazçının qarşısına bir də giriş qapısında sizi qarşılayacaqlar öyle. Mən jurnalistlərlə keçirəm onda. Necə? Jurnalistlərlə keçirəm. Siz buranın qaydalarını rəayət edin. Onda onlar da mənim, onlar da sərbəst toplaşma azadlığının beynəlxalq standartlarına təmin edəsinlər. Mən sizdən xahiş edirəm ki, girin içəri sizi qəbul eləsinlər. Siz kimsiniz? Mən rayon polis idarəsinin rəis bağlıyım. Rəis Mavi'nin soyadınız? Hüsan Axındır. Hüsan Axındır. Bəli, bəli. Hüsan Axındır. Bir vətəndaş etiraz eləyəndə, bir dövlət qurumuna qarşı. Dövlət qurumunun rəsmləri məcburdurlar ki, çıxıb o etirazçını dinləsinlər. Yeganı olaraq özlərini nə qədər haqsız, saxtakar, qanunsuzluğa yol verən bir idarə etmə qurduqlarını çox gözəl bilirlər. Ona görə də yeganə həzm edə bilmədikləri, baxmayaraq ki, Məzahir Pənaha bildirir ki, ləzzət alır bundan, həzm edə bilmədikləri şey etirazdır. Bunların məhdəsində qızqırma verir bizim etirazda. Ona görə də biz hər gün saat 15:00-da etiraz edəcəyik. Hər gün etiraz edəcəyik. Və düşünməsinlər ki, hər hansı bir şəkildə olmaqla, bizi yolumuzdan döndürə bilərik. Hər gün etiraz edəcəyik. Mənim etiraz eləməyim üçün mənəvi əsasım var. Gedin Jalə Bayramovanın qışqırıqlarını dinləyin. Mən Zahir Pənaov o qışqırıqları eşitənə qədər mən burada olacağım. Sağ olun dostlar, dəstək edin. Hamı üçün alın.